Qəbələ rayonu Nohurqışlaq kəndi ərazisində ağır yol nəqliyyat hadisəsi baş verib. Qara Məryəm İsmayılı Şəki avtomobil yolunun Nohurqışlaq kəndi ərazisindən keçən hissəsində sürücü Əhməd Rəsulzadənin idarə etdiyi BMW markalı avtomobil hərəkətdə olarkən yoldan çıxaraq ağaca çırpılıb. Qəzanın təsirindən avtomobilə ciddi ziyan dəyib. Hadisə yerinə gələn təcili tibbi yardım briqadasının köməyi ilə Əhməd Rəsulzadə xəstəxanaya çatdırılsa da, həkimlər onun həyatını xilas edə bilməyib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupuna verilən məlumata əsasən, baş vermiş yol nəqliyyat hadisəsi ilə bağlı təhqiqat aparılır.